ve şöhrət. Birinci nə qədər dəyişkəndirsə, ikinci bir o qədər daimidir. Xoşbəxtlik həyat, şöhrət isə əbədiyyət üçündür. Xoşbəxtliyi arzulayırlar, şöhrət isə geridə qalan uzun və yorğun illərin gərgin əməyin nəticəsində qazanılır. Birinci həsədə, ikinci isə unudulmamağa qalib gəlir. Bugün haqqında söhbət açacağımız insan da həm xoşbəxtliyin, həm də şan şöhrətin ən gözəlinə layiq əməkdar artist Eteri Cəfərovadır. Eteri xanım 1978-ci ilin isti yay günlərinin birində Bakıda anadan olub. Uşaqlıqdan böyük sevgi ilə tamaşa etdiyi rəqsləri illər sonra özünün böyük səhnələrdə ifa edəcəyini arzulayan bu gözəl xanım, arzu və istəklərinin nə vaxtsa gerçəkləşəcəyindən xəbərsiz idi. İşinin peşəkarı olmağı qarşısına əsas məqsəd kimi qoyan rəqqasə, hansı sahədə çalışmağından asılı olmayaraq, təqdim etdiyi sənətin alqışlarla qarşılanacağını bilirdi. Bunun üçün balaca qızcığazın yetəri qədər istedadı vardı. Yaşının az olmasına baxmayaraq, böyük arzuları Eteri Cəfərovanı xoreografiya məktəbini bitirdikdən sonra Azərbaycan Dövlət Rəqs Ansamblına gətirir. Arzularının arxasıca getməyi həyatının əsas anlamı hesab edən rəqqasə öz sözünü deməyi bacarır. Uşaqlıqdan bəri anam məni konsertlərə, baletlərə, muzeylərə, tamaşalara tez-tez aparırdı. Bütün baletləri əzbər bilirdim. 6 yaşından bədi gimnastikaya, fortepiano və bal rəqslərinə gedirdim. Amma rəqs eləməyi daha çox sevirdim. Xoreografiya məktəbinə, xalq şöbəsinə qəbul olandan sonra tez-tez bura doğma filarmoniyaya gəlirdim. Və birinci dəfə dövlət rəqs ansamblı bu səhnədə gördüm və milli rəqslərə vuruldum. Ürəyimdə bir arzu tutdum. Nə vaxtsa mən də solist olacağım və bu səhnədə çıxış eləcəm. Xoreografiya məktəbində mənim çox peşəkar müəllimlərim olub. Leyla və Zakir Ağayevlər, Züleyxa Nəcəfzadə və başqaları. Üçüncü kurs olanda Dövlət Rəqs Ansamblının bədi rəhbəri, xalq artisti Afaq Məlikova məni ansambla dəvət etdi. Mən çox sevindim, çünki arzuma çatdım və hal-hazırda orada çalışıram. İndi uzun boy, gözəl rəqqas oldu. 91-ci ildə balaca boy, arıq qız idi. Eteri şagird kimi çox səliqəli idi, işgüzar, çox yaxşı tələbə idi. Bu il görün koridorda Eteri gəzir. Bizim xoreografiyamı akademiyada bu il Eteri dərs deyir. Yaxınlaşdım, deyirəm, Eteri,
necəsən, necədir işlər? Təbəssümlə mənə deyir ki, çox maraqlı. Aha, əgər müəllimə təbəssümlə işə gedir, dərsə girir, o çox gözəldir. Yapışmayın birbirine kızlar. Karpuz. Baş qalır. Yiyir. Tələsməyin. Rəqs bədənin plastikasıdır. Üz cizgiləri ilə plastika bir-birini tamamlayırsa, bu zaman təqdim olunan sənət nümunəsi alqışlarla qarşılanır. Bizimlə söhbətini belə başladı Eteri Cəfərova. Gənc yaşlarından böyük səhnələrdə çıxışlar edən həmsöhbətimiz kiçik addımlarla, sonsuz ümidlərlə fəaliyyətini genişləndirməyə, repertuarını zənginləşdirməyə çalışıb. Rəqs sənətinə olan sonsuz məhəbbətinin nəticəsi olaraq 2007-ci ildə əməkdar artist fəxri adına layiq görülür. Tükənməyən sənət sevgisi, milli rəqslərimizə olan marağı ona böyük zövq verir. İşindən zövq alan insan isə növbəti təqdimatının üzərində daha böyük səylə çalışmağa başlayır. Biz Eteri xanımla bir yerdə Bakı xoreoqrafiya məktəbində oxumuşuq. 1996-cı ildə qəbul olduq Azərbaycan Dövlət Rəqs Ansamblına və orada da indiyənə qədər biz Eteri xanımla bir yerdə çalışırıq və bir yerdə çiyin-çiyinə işimizi, fəaliyyətimizi göstəririk. O vaxtdan bu vaxta qədər biz artıq neçə ölkələri gəzmişik, neçə tədbirlər olub, neçə mədəniyyət günü, Azərbaycan mədəniyyət günləri olub, neçə çox Azərbaycana aid çox tədbirlərimiz olub. Biz həmişə çalışmışıq ki, öz rəqslərimizlə, Eteri xanım da, mən də öz rəqslərimizlə həmişə səhnədə sözümüzü deməyə bacaraq. Biz dövlət tədbirlərində tez-tez bir yerdə bir səhnəni paylaşmışıq. Dostluq münasibəti də yavaş-yavaş o tədbirlərdən başladı. Eteri xanım çox sənətini sevən, sənətinə hörmət bəsləyən bir insandır. Afaq xanımın ansamblında, dövlət ansamblında uzun illərdir çalışır. Artıq özü bugün də müəllimdir, yəni bir müəllim kimi dərs verir, onun da tələbələri var. Əlbəttə ki, məni də bir rəfiqə kimi sevindirir. Thank you.
Eteri xanım milli rəqs sənətində uğur qazanan bir rəqqasədir. Gözəlliyi ilə daim diqqət mərkəzində olan bu xanım həm solo, həm duet, həm də kütləvi rəqslərdə uğurlu ifalar edib. Eteri çox əziz insandı. Bakı Xoreografiya Məktəbində bizim kursu bitirmişdi və istedadlı tələbələrdən biri olmuşdu. O, indi xatırlayıram ki, bunların kursunda 27 nəfər oxuyurdu. 3-4 nəfər çox istedadlı tələbə olmuşdu. Onu həmişə nümunə göstərirdik. Ona görə ki, elə dərs olmayıb ki, Eteri hazır olmasın. Eteri öz sənətini davam edir və indi hal-hazırda dövlət rəqs ansamblında aparıcı solist işləyir. Bir yerdə olmamağın səni orada arzu olunan edər, digər bir yerdə isə təzəliyin heyranlıq doğurar deyirlər. Azərbaycan milli rəqslərinin mahir ifaçılarından sayılan Eteri Cəfərova da həm arzu olunan, həm də heyranlıq yaradan bir xanımdır. Dünyanı şimaldan cənuba, qərbdən şərqə gezən bu xanım, qastrol səfərlərində tamaşaçıların təəccübünü öz üzərində saxlamağı çox gözəl bacarır. Milli rəqslərimizdə rəqqasələrin ifasında naz-qəmzə, gözəllik əsas götürülür. Bizim etnogenimizdən gələn bu xüsusiyyət sənətindən asılı olmayaraq hər bir xanımda formalaşıb. Səhnədə öz obrazını real həyatda olduğu kimi canlandıran bu gözəl xanım bəlkə də elə bu səbəbdən tamaşaçıların ifasından doymadığı bir rəqqasədir. Xoreografiya məktəbin ikinci, üçüncü kurslardan biz cavan qızları, oğlanları baxırıq və seçirik.
Etheri Cafarova da xoreografi məktəbdə oxuyanda 3-cü kursda mən onu seçdim, dəvət elədim ansamblı. Bu günə kimi Etheri ansamblı işləyir. Etheri çox ciddi bir insandır. Biz meşq edirik 5 saat, 6 saat. Meşqdən sonra da qalır 1 saat, 2 saat özü meşq edir. Etheri Cangir rəqsini oynayıb, Nazaləmə oynayıb, toy rəqsi, lirik rəqsi, odlar yurdu və başqa rəqsləri. Azərbaycan həm də dünya xalq rəqslərinin təkrarsız ifaçılarından olan Etheri Cəfərova lirik rəqs, nəlbəkilərlə rəqs, sarı gəlin, cəngi və dünya xalq rəqslərini məharətlə ifa edib. Məhz buna görə də tamaşaçı alqışları onu dəfələrlə səhnəyə qaytarıb, ifasını yenidən istəyib. Etheri xanımın özünün həm ansambl formasında onun rəqsləri, həm onun son illərdə sarı gəlin mənim çox xoşuma gəlir. Sonra nəlbəki rəqsində onun gözəl çıxışı. Ümumiyyətlə deyərdim ki, çox sənətinə vurğun bir xanımdır. Bir də çox mehriban bir xanımdır, çox isti bir münasibəti olan xanımdır. Onun o qədər rəqs paltarları var ki, hərdən mən deyirəm ki, inanın ki, bunlara böyük bir həvəs, böyük bir o hövsələ lazımdır ki, bilirsiniz, o rəqs geyimlərində o elementlər var ki, o rəqsdə, yəni onlar bir-birini tamamlamalıdır. Yəni o rəqs geyimlərini, yəni sifariş edəndə də, yəni onu xüsusi bir zövq lazımdır. O hansı bir rəqsdə bu paltarı geyinəcək, hansı bu rəqsdə bu bunu yəni geyinəcək bu. Yəni o biri ilə hər biri yəni o bir-birini tamamlamalıdır. Bir də bilirsiniz ki, o ümumiyyətlə sənət adamı səhnəyə çıxmağı, o səhnəyə ilk çıxmağı o çox böyük önəmli bir şeydir. Bu yəni hər bir sənət adamına, yəni mən bu aiddir. İstər müğənni olsun, istər rəqqasə olsun. O bilirsiniz necədir? Mən bunu həmişə Etherinin üzündə onu görmüşəm. O hansı rəqsi oynayanda o üzündə bir gözəl təbəssüm yaranır. Bu olmalıdır. Mütləq, mütləq bu rəqs aləminə bu xüsusi elə o səhnəyə ilk gəlişindən o necə ki belə süzə-süzə gəlirlər səhnəyə. Bax elə də o insanın üzündə mən həmişə onu görmüşəm ki bu oynadığı hər bir rəqsə qarşı bunun öz reaksiyası var, öz münasibəti var.
peşəkar rəqs eləmək tam başqa bir şeydir. Səhnə rəqs eləmək tam başqa bir şeydir. Neçə illərdir biz artıq bu rəqslə məşğul oluruq, peşəkar rəqslə məşğul oluruq dövlət ansamblında. Biz artıq bunları bilirik ki, səhnə nə deməkdir? Səhnənin tozunu qəbul eləmək, səhnədə tərləmək nə deməkdir? Rəqslə insanlara öz sevgivi, öz məhəbbətivi çatdırmalısan ki, onlar da səni sevsinlər və qəbul eləsinlər. Bir, yaxşı bir rəqqas kimi və yaxşı bir rəqqasa kimi. Nöqtəni qoymağı bacarmaq lazımdır rəqsdə. Həyatda çox şey insanların mühakiməsindən asılıdır. İşinin öhdəsindən gələnlər üçün bu mühakimə tərifli sonluqla bitir. İstedadlı insan üçün tərif həm həyat, həm də qidadır. İnsanların seçdiyi peşə onların həyat tərzinə də təsir edir. Eteri Cəfərovanın peşəsi onu olduğu kimi təqdim edir, səhnədə həyatdakı xarakterini dəyişmədən təkrarsız ifalar yaradır. Məhz buna görə də iki dünya arasında qalmır, başqasını canlandırmır. Mən birinci kurs tələbəsi Qurbanov Surat. 3 ildir ki, Xoreografi Akademiyasında təhsil alıram. Burada bir çox müəllimlər bizə dərslər keçirlər. Onlardan bir də ki, Eteri xanımdır. Eteri xanım bizə xarakter dərsini keçir. Onun verdiyi hərəkətləri biz mükəmməl öyrənirik ki, yəni həm müəlliməmizin üzü ağ olsun imtahanlarda, həm də bizim üzümüz ağ olsun. Kəzimzadə Aytən, bu Eteri xanımın başlanğıc işidir, müəllimlik. Amma biz məzunlar yəni bunu qətiyyən hiss etmədik. Çünki Eteri xanım hələ sinifə daxil olması ilə, öz yerişi ilə, hərəkətləri bizə nümayiş etməsi ilə artıq gözümüzün qabağında bir böyük, savadlı, gözəl bir müəllim gördük qarşımızda. Eteri xanımın bir çox rəqslərini çox sevirik, izləyirik və əlbəttə ki, bir dərs alırıq onun rəqslərindən. Məsələn, onun sarı gəlin rəqsi, nəlbəki rəqslərini çox sevirik. Uşaqlar, hazır olun. Akademik Macar rəqsi. Buyurun.
Dəfələrlə qastrollarda olmuşuq. Həm Amerikada, həm Səudiyyə Ərəbistanında, Londonda, sonra Türkiyədə, sonra Belarusiyada, Moldaviyada. Yəni, qastrol səfərlərimiz çox olub. Birlikdə yenə də o səhnələri biz paylaşmışıq. Mən görmüşəm ki, yəni, siz rəqs aləmi bir başqadır. Yəni, onların, məsələn, biz çıxırıq səhnədə bir mahnı, iki mahnı ifa edirik, yəni qeyimimizi dəyişmədən. Amma onlar, hər o rəqslərdə bunlar qeyimlərini dəyişməlidir. Özdə o qədər az bir vaxtda buna, yəni çox çətindir. 5 rəqədən sonra, inanın ki, mən həmişə onlara qıftə eləmişəm. Doğrudan da, yəni həm orada o rəqqaslar, həm rəqqasələr, yəni... Mən görmüşəm ki, bunların, deyirəm ki, ancaq bu sənəti gəl o qədər sevəsən, o qədər bu sənətə vurulasan ki, bu çətinliklərə dözəsən. Əllər. Təcrübəli pedaqoq, peşəkar rəqqasə, yaxşı dost. Bu gözəl sözləri artırmaq da olar. Lakin tərifə ehtiyacı olmayan insanlar üçün bu deyilənlər çox azdır. Həyatını mənalı yaşayan sənətkar ömrün qarlı zirvəsindən dönüb aşağı baxanda orada boşluq deyil. Yüzlərlə tələbəsinin, davamçılarının, tamaşaçılarının heyranlıq dolu baxışlarını görür. Uğur sizinlə birgə addımlasın. Sənət sevginiz tükənməz, üzünüzdəki təbəssüm isə daim olsun.